121 Eyler-Venn diaqramına uyğun olanları müəyyən edin. Böyük Britaniyada 20-ci əsrin 40-cı illəri, Fransada 20-ci əsrin 60-cı illəri. Fransa bu dövrdə 5-ci Respublika dövründədir. Böyük Britaniya isə legalistlərin hakimiyyəti, etli hökuməti. Bir sıra müstəmləkələrə müstəqilliyin verilməsi hər ikisinin ortaq cəhəti olacaq. Charles de Gaulle'da da müstəqillik verilib, etlidə də. Bankları milliləşdirən etlidir. Əlcəzairdə müstəmləkəçilik əleyhinə mübarizənin başlaması 4-cü Respublikanın dövrünə düşür. Bizə 5-ci Respublika lazımdır. Yeni ərazi bölgüsü ilə bağlı referendumun keçirilməsi bu olacaq Fransada. Ulsterdə milli siyasi zəmində toqquşmaların başa çatması 1998-ci ildə Belfast sazişinə əsasən. Bu da burada yoxdur. 40-cı illəri istəyir bizdən. 1B2D 3A. 122. İkinci Dünya Müharibəsi illərində SSR ilə Almaniya arasında bölüşdürülməsi müqavilə rəsmiləşdirilən dövlət. Müharibəsi illərində müharibədən əvvəl bilirik ki, Molotov-Ribbentrop paktı ilə Polşa bölüşdürülürdü, razılaşdırılmışdı, amma təsdiqlənəcək, rəsmiləşdiriləcək 1939-un sentyabrında. Bu da 4-dür Polşanın ərazisi. 123. 20-ci əsrin 40-cı illərinin 20-ci əsrin ikinci 10 illiyi, ikinci 10 illikdə olacaq 1911-1920. Bir də 40-cı illəri Fransa. SSR ilə müttəfiq demək, SSR ikinci 10 ildə yoxdur. Konstitusiyanın qəbul olunması bu dövrdə varmı? Yoxdur, amma 40-cı illərdə var, 46-da var. Ortaq cəhət deyil. ABŞ ilə müharibənin aparılması yoxdur heç birində. Respublika elan olunması ikinci 10 illikdə 3-cü Respublika dövrüdür. Yəni, Respublika elan olunmayıb, Respublika dövrünü yaşayır. 3-cü Respublika 1870-dən 1940-a qədərdir. 40-cı illərdə isə həm müvəqqəti rejim dövrü var orada, həm də 4-cü Respublika dövrü. Ona görə deyini çıxıram. Sən 40-cı illərdə 4-cü Respublika yaranacaq, elan olunacaq, amma ikinci 10 ildə yoxdur deyə götürmədim. Almaniya ilə mübarizənin aparılması, hər ikisində Almaniya ilə mübarizə var. 40-cı illərdə 2-ci Dünya müharibəsində, ikinci 10 ildə isə olacaq 1-ci Dünya müharibəsində, bəli, var. 20-ci əsrin 30-cu illər ABŞ və Türkiyə tarixinə aid ümumi cəhət, konstitusiyanın qəbul olunması, ABŞ-də 1787-ci ildə konstitusiyanın qəbulu, Türkiyədə 30-cu illərdə konstitusiya yoxdur, bitərəflik siyasətinin yeridilməsi Rooseveltdə var, Türkiyədə isə Atatürkdə və İnönüdə var. Almaniyaya müharibə elan olunması, bu dövrdə müharibə yoxdur Almaniyaya qarşı. Bryankeolog 1928-də Respublika elan olunması, ABŞ 1787-ci ildə Federal Respublikadır elan olunur, yəni Türkiyədə 1923-cü ildə. Doğru cavab B variantı. 125. Məntiqi ardıcıllığı tamamlayın. Saint-Germain sülh müqaviləsinin imzalanması, Avstriya-Macarıstanın dağılması, nəticədə Serb, Xorvat, Sloven krallığı bu olacaq, elə nəticədə yaranacaq. Osmanlı ilə bağlı deyil, Ezil-Hataringi Almaniyaya verilmir, Versalın şərtinə əsasən Fransaya verilir. Fransanın təzminat ödəməsi Fransaya aid deyil müqavilə. Çexoslovakiyanın Almaniya birləşməsi, bu da 1939-cu ildə əlaqəsi yoxdur. 126. ABŞ-nin prezidentlərinə aid uyğunluq. Prezidentlər Franklin Roosevelt, həyata keçirildiyi iqtisadi siyasət. İqtisadiyyatın dövlət tərəfindən tənzimlənməsi istiqamətində ilk addımları atan Teodordur. Teodor Roosevelt, ona görə biri çıxıram. Calvin Coolidge dövlətin iqtisadiyyata müdaxiləsini azaldıb respublikaçıdır, bəli. Herbert Hoover istehsal üzərində dövlət nəzarətini ləğv edir, yox əksinə. Çünki Herbert Hooverin dövründə dünya iqtisadi böhranı var və iqtisadi böhrana əsasən də dövlətin nəzarətini artırır, azaltmır, ləğv etmir, yəni. Woodrow Wilson iqtisadi tənzimləmə siyasətini aradan qaldırır, aradan qaldırmır. Doğru cavab olacaq 2 Y variantı, yalnız 2. 20-ci əsrin 60-cı illərində SSR ilə sərhəd münaqişəsi baş verən dövlət. Bu da olacaq 1969-cu ildə Çin və SSR arasında. Çində 2 də verilib. Y variantı. 20-ci əsrin ikinci 10 illiyi yenə 1911-1920 və 40-cı illər Fransa. İmperator tərəfindən idarə olunması yox, Respublika dövründədir. 40-cı illərdə isə 1940-dan 1944-cü ilə qədər Fransanın şimalı Almaniyadan asılıdır. Cənubunda Vichy hökuməti yaranır. 44-46 müvəqqəti rejimdir. 46-dan 4-cü Respublika başlayır. İngiltərə ilə müttəfiqliyin olması 2-ci 10 illikdə də var, 40-cı illərdə də var. B-ni götürəcəm. Sovet Rusiyası ilə müharibənin aparılması yoxdur. Respublika elan olunması, yenə deyirəm, Respublika elan olunması bunların heç birinə aid deyil. Çünki bu dövrdə 2-ci 10 illikdə Respublika dövründədir. 40-cı illərdə də 44-cü illərdə şimal qalacaq Almanları cənubunda Vichy hökuməti yaranır. 44-46-cı illərdə müvəqqəti rejimdir. 46-cı ildən, bəli, burada Respublika yaranacaq. Bura aiddir Respublikanın yaranması, amma 2-ci 10 illiyə yox.
Yanlışdır. ABŞ-yə qarşı müharibənin qoşulması, ABŞ-yə qarşı müharibəyə qoşulmayıb, heç birində yanlışdır. B variantı. 20-ci əsrin 30-cu illəri ABŞ və Türkiyə tarixinə aid ümumi cəhət Millətlər Cəmiyyətinə daxil olması 30-cu illərdə bu Türkiyəyə aiddir. ABŞ Millətlər Cəmiyyətinə daxil olmur. Konstitusiyanın qəbul olunması ABŞ-də 1787-ci ildə konstitusiya, Türkiyədə də Anayasa 24-də qəbul olub. Almaniyaya müharibə elan olunması 30-cu illərdə olmayıb. İqtisadi sahədə 5 illik planın tətbiq olunması 5 illik plan Türkiyədədir. Yeni prezident hakimiyyətə gəlməsi Franklin Roosevelt, Türkiyədə isə İsmət İnönü. 1933-cü ildə ABŞ-də Franklin Rooseveltdir, Türkiyədə 1938-də İsmət İnönü. 30. Məntiqarcılığı tamamlayın. Saint-Germain sülh müqaviləsinin imzalanması, Avstriya-Macaristan imperiyasının dağılması, Polşa dövlətinin yenidən bölünməsi yox. Sudet vilayətinin Almaniyaya birləşməsi bu 1938-dir. Çexoslovakiya dövlətinin yaranması bunun nəticəsidir, bəli. Rusiya imperiyasının parçalanması deyil, Avstriya-Macaristanın parçalanması nəticəsini tapmalıyıq. Avstriyanın Almaniyaya birləşməsi yox, birləşməmək öhdəsinə götürür. 131. Uyğunluğu müəyyən edirik. 1919-cu il Versal müqaviləsi, müqavilənin sərhədlər məsələsi, hərb məsələsi. Bu Artinin sertifikasiya üçün hazırladığı sınaq nümunəsidir. Birə-bir eyni sualdır. Sərhədlər məsələsində Poznan və Qərbi Prusiya Fransaya verilmir, Polşaya verilir. Almaniya Avstriya ilə birləşmə öhdəsinə götürür. Bu doğrudur. Almaniya müstəmləkələrinin bir hissəsindən yox, tamamilə məhrum olur. Almaniya hərbi hava qüvvələrini məhdudlaşdırmır, ləğv olur hərbi hava qüvvələri. Almaniya ordu və donanmanı məhdudlaşdırmalı idi. Almaniya şərq sərhədlərinə qoşun saxlaya bilməzdi, belə bir maddə yoxdur. Doğru cavab 1B, 2B olacaq. A variantı. 132. Uyğunluğu müəyyən edin. Versal sisteminə daxil olan müqavilələr Saint-Germain, Trianon. Avstriya-Macaristan imperiyasına təzminat ödəməli idi. Saint-Germain müqaviləsi 1919-cu ildə bağlanıb. Avstriya-Macaristanla yox, artıq parçalanmışdı imperiyalar 1918-ci ildə. Avstriya ilə bağlanıb, ona görə A yanlışdır. Avstriya hərbi qüvvələri məhdudlaşdırmalıdır. Bəli, Bolqaristanla bağlanan müqavilə nə idi? Bunun əlaqəsi yoxdur. Trianon 1920-ci ildə Macaristanla bağlanıb. Macaristan ərazilərinin bir hissəsini qonşu dövlətlərə verməlidir. Bəli. Macaristan təzminat ödəməlidir. Bəli. 1919-da yox, 20-ci ildə bağlanıb. 1 olacaq B, 2 AB. 132 D variantı. 133 klaster. Wilsonun 14 maddəsinin prinsipləri hər bir xalq öz müqəddəratını təyin etməlidir. Daha sonra dövlətlər arası münasibətlə güc tarazlığının prinsipi ilə tənzimlənməsi əksinə güc tarazlığına qarşı idi. ABŞ-nin ənənəvi təcridçilik siyasətini davam etdirməsi. Yox, ABŞ əməkdaşlıq yönümlü siyasət yeridirdi, təcridçilik siyasəti yeritmirdi. Hər bir dövlətin hakim sülalənin hökmdarına məxsus hesab edilməsi. Xeyr, hər bir xalq öz müqəddəratını özü təyin etməli idi. Hər bir dövlətin hakim sülaləsinin hökmdarına mənsub hesab edilməsi deyə bir maddəsi yoxdur. 14 maddə prinsipinin. Gizli diplomatiyadan imtina var. Silahların və hərbi qüvvələrin azaldılması var. 4-5 C variantı. 134. 1941-ci ilin 22 iyununda Alman qoşunları və müttəfiqləri böyük hərbi texnika ilə Barbaros əməliyyatına əsasən hücuma başladı. İldırım sürətli müharibə strategiyasına əsaslanan Alman qoşunları qışa qədər Arxangelsk-Həştərxan xəttini tutmaq istəyirdi. İngiltərəni diz çöktürməmiş bu müharibə başlamaq Hitlerin böyük səhvi idi. Almaniyanın bu hücuma başlamasının nəticəsi ilə bağlı doğru fikri müəyyən edirik. Şərqi Avropanın Almaniya və SSR arasında nüfuz dairələrinin bölünməsinin razılaşması. Bu olacaq Molotov-Ribbentrop paktında. Hücum Almaniyanın ilk strateji məğlubiyyəti. Almaniyanın ilk strateji səhvi Dünkerkdədir. İlk strateji məğlubiyyəti isə Böyük Britaniyadadır. Ona görə B-ni çıxıram. İkinci Dünya müharibəsində qəribə müharibə adlanan mərhələ başa çatdı 1940-cı ildə. Amma bunun SSR ilə əlaqəsi yoxdur. Berlində imzalanan Üçlər paktı ilə müqavilə pozuldu. Üçlər paktı SSR ilə bağlanmamışdı. Üçlər paktı İtaliya, Yaponiya, Almaniya, sonradan bura qoşulacaq Bolqaristan və Macaristan. Ona görə D-ni çıxıram. Molotov-Ribbentrop paktının şərtləri pozuldu. Bəli, şərtləri pozuldu. Çünki orada bir-birinə hücum etməmək haqqında bir şərt var idi, bir maddə var idi. SSR-yə də hücum planı hazırlanıbsa, deməli şərt pozulub. Y variantı. 135. Paris Sülh Konfransı güya öz müqəddəratını təyin etmə prinsipini rəhbər tuturdu. Bununla belə Şərqi Avropada xalqların qarşılıqlı etnik əsaslarla sərhədlərin yaradılmasını qeyri-mümkün etdi. Bəzən qaliblərin maraqlarını təmin etmək üçün güzəştlərə getmək lazım idi. Məsələn,
Fransa Almaniyanın şərq sərhədlərinə əsas müttəfiq kimi Rusiyanı itirdiyi üçün Şərqi Avropa dövlətlərini mümkün qədər gücləndirmək istəyirdi. Həmin dövlətlər daha sonra Almaniya və Sovet Rusiyasına qarşı maneə rolunu oynamalı idi. Yüzləşlər nəticəsində demək olar ki, bütün Şərqi Avropa dövlətlərində etnik azlıqlar qaldı. Mətndə verilmiş prosesin nəticəsini müəyyən edirik. Dövlətlər daxilində etnik azlıqlar problemi sonradan münaqişələrə səbəb oldu. Bəli, etnik azlıqlardan danışırıq. Etnik azlıqlar var, problem var. Şərqi Avropa əraziləri İngiltərə və Fransa tərəfindən mandat sistemi adı altında bölündü. Şərqi Avropa mandatda deyil, mandatda olan Afrikadır, Ərəb ölkələridir, Yaxın Şərqdir. Ona görə ikini çıxıram. Almaniya və Sovet Rusiyasının millətlər cəmiyyətini tərk etməsinə səbəb oldu. Yox, səbəb olmadı. Bunun tamam da ayrı səbəbi var. 1933-cü ildə çıxır Almaniya Millətlər Cəmiyyətindən. Yeni sərhəd mübahisələri yarandı və Şərqi Avropa gərginlik bölgəsinə çevrildi. Yeni sərhəd müharibələri yarandı, Şərqi Avropa gərginlik bölgəsinə çevrildi. Bu 4 olar. Bu 4 düzdür. Şərqi Avropada müstəmləkəçiliyə qarşı milli azadlıq mübarizələrinin yeni mərhələsi başladı. Bu yeni mərhələ başlayacaq 20-ci əsrin 80-ci illərində. Ona görə 5 də yanlışdır. 1 və 4 A variantı. Euler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edən Versal sisteminə daxil olan müqavilələr Saint-Germain, Ney müqaviləsi, Ney bağlanıb Bolqarıstanla 1919-da, Saint-Germain bağlanıb Avstriya ilə 1919-da. Məğlub dövlət ərazilərinin bir hissəsini qonşu dövlətlərə verməlidir. Bu hər iki müqavilənin ortaq cəhdidir. Müqaviləni imzalayan dövlətlərin əraziləri İtaliya və Yunanistan arasında bölüşdürülməli idi. Belə bir maddə Sevr müqaviləsindədir. Avstriya hərbi qüvvələrini məhdudlaşdırmalı idi Saint-Germain-də. Avstriya Macarıstan imperiyası təzminat ödəməli idi. Avstriya Macarıstan ola bilməz. Diqqətli olun. Çünki artıq imperiya parçalanıb. Saint-Germain müqaviləsi Avstriya ilə bağlanıb. Macarıstanla bağlanan müqavilə Trianon müqaviləsidir. Bolqarıstanla qalib dövlətlər arasında imzalanmışdı. Bu da nə idi? 1C olacaq, 2Y, 3A. Oldu A variantı. Yenə də eyni məsələ. Saint-Germain bağlanacaq Avstriya ilə, Trianon bağlanacaq Macarıstanla, Neydə Bolqarıstanla. 1920-də bağlanan Trianonda. Məğlub dövlətlər ərazilərinin bir hissəsini qonşu dövlətlərə verməli ortaqdır. 19-da Bolqarıstanla bağlanan Ney idi. Məğlub dövlət hərbi qüvvələri məhdudlaşdırır. Hər üçünün ortaq cəhdidir. Avstriya ilə bağlanan isə Saint-Germain-dir. 1Y-dir, 2A-dır, 3C-dir, 4B-dir. Y variantında var belə bir cavab. Səbəb-nəticə əlaqələrinə aid uyğunluq. Almaniya Versal müqaviləsinin hərbi qərarlarından imtina etdi. Almaniyanın silahlanmasına qarşı tədbir görülmədi. Burada nə baş verib? Almaniya Millətlər Cəmiyyətinə daxil oldu? Yox, 1926-da daxil olub. Versal müqaviləsinin hərbi şərtlərindən imtina edib, sonradan Streza konfransı çağırılacaq buna görə. A variantı yanlışdır. Almaniya və Yaponiya Millətlər Cəmiyyətini tərk etdi. 1933-cü ildə tərk edib Almaniya Millətlər Cəmiyyətini. Bundan əvvəl tərk edib artıq. İtaliya və Almaniya faşistlərə yardım etmək üçün İspaniyaya müdaxilə etdi. Bu da, yəni, əlaqəsi yoxdur da. Versal müqaviləsinin hərbi qərarlarından imtina. Silahlanmaya qarşı tədbirin görülməməsi İspaniya ilə bağlı bir məsələ deyil. Fransa, İngiltərə, İtaliyanın iştirakı ilə Streza konfransının çağırılması, bəli, Streza konfransı çağırılacaq bu ortamda. Bunun nəticəsində Almaniyanın silahlanmasına qarşı tədbir görülməyəcək. Həm orada Avstriyanın ərazi bütövlüyü təminat altına alınacaq. Çağırılmasının məqsədi o idi ki, Versal müqaviləsinin hərbi qərarından Almaniya imtina etmişdi. Nəticədə olacaq ki, Almaniyanın silahlanmasına qarşı bir tədbir görülməyəcək. SSR və Almaniya arasında Molotov-Ribbentrop bu 1939-cu il avqustundadır. 139. Səbəb-nəticə Almaniyanın təzminat ödəməsini gecikdirməsi, Daos planının qəbul olunması. Burada nə var? Fransa və Belçika qoşunlarının Rur bölgəsini işğal etməsi, bəli, təzminat gecikəndən sonra Fransa və Belçika Rura qoşun yeridir, işğal edir. Bundan sonra da Daos planı qəbul olunacaq. 1923-cü ildə də variantı. A olar 139-da. Lakarna konfransı. Lakarna konfransı bundan sonra da 1925. Uzaq Şərq və Sakit Okean bölgəsində münasibətlərini tənzimləmək üçün Vaşinqtonda konfrans. Bu 1921-22-də yenə də mövzuna əlaqəsi yoxdur. Müharibə borcları və təzminatları probleminin həlli üçün Genua konfransı 1922-dir. Sovet Rusiyası və Almaniya arasında Rapallo müqaviləsinin imzalanması. Bu da 1922 Genua'nın gedişidir. Lakin burada məsələ başqadır. Təzminat ödənməsinin gecikməsidir. Sonra nə baş verəcək? Onun nəticəsində nə olacaq? Daos planı qəbul olunacaq. A variantı. 140. 20-ci əsrin 30-cu illərinə aid səbəb-nəticə əlaqəsinin uyğunluğu. Dünya iqtisadi böhranının yayılması.
nə baş verdi? Dövlətlər arası münasibətlərdə gərginliyin artması. Lokarno konfransında anlaşmazlıqların sülh yolu həlli. Yox, bu dünya iqtisadi böhranından əvvəldir, axı 1925-dir. Dünya iqtisadi böhranı 1929-dur. Briyançelov paktı ilə müharibələrdən imtina, bu da 1928-dir. Dünyada liberal demokratiyanın zəifləməsi, bəli, liberal demokratiyanın zəifləməsi, dövlətlər arası münasibətlərin gərginliyin artması. ABŞ-nin təcrüsi siyasəti yeritməyə başlaması, yox. SSR və Almaniya arasında Rapallo müqaviləsinin imzalanması, yenə də deyirəm, Rapallo 1922-dir, dünya iqtisadi böhranından əvvəldir. Bizə dünya iqtisadi böhranından sonra nə baş verdi? Bunun nəticəsi nədir? 141. 1938-ci il Münhen konferansının nəticələrinə aiddir. Münhen konferansı keçirilib Fransa, İngiltərə, Almaniya, İtaliya arasında. Mərkəzi Avropada vəziyyətin İngiltərənin xeyrinə dəyişməsi İngiltərənin xeyrinə dəyişmir, Almaniyanın xeyrinə dəyişir. Sudet vilayətinin Almaniyaya ilhaq olunması, bəli, Sudet ilhaq olunacaq. Almaniyanın strateji mövqeyini zəifləmir, güclənir. Fransanın iqtisadi baxımdan əhəmiyyətli rayonlarından məhrum olması, yox. Almaniyanın Reyn zonasına qoşun yeritməsinə icazə verilməsi, qoşun yeritmişdi onsuz 1936-cı ildə. B variantı. 1938-ci il Münhen konferansının nəticələrinə daxildir. Versal müqaviləsi ilə qadağan edilməsinə baxmayaraq, Avstriyanın Almaniya birləşdirilməsi, yox, Münhen konferansında Sudet vilayətindən söhbət gedir. İngiltərə və Fransanın həyata keçirdiyi sakitləşdirmə siyasətinin uğursuz olması Münhen konferansının nəticələrinə daxildir. İngiltərə və Fransanın həyata keçirdiyi sakitləşmə siyasətinin uğur qazanması, yox, uğursuz olması, Fransa və İngiltərənin müttəfiqləri olan Çexoslovakiyanı müdafiə etmədiyi üçün nüfuzdan düşməsi. Bu olar. Çexoslovakiyanın bütövlüyünün qorunması qorunmur. 38-ci ildə Sudet vilayəti keçir Almanların tərkibinə, 39-da Çexoslovakiya özü. Mərkəzi Avropada vəziyyətin Almaniya əleyhinə dəyişmir, xeyrinə dəyişir. 39-cu ilin sentyabrında SSR və Almaniya arasında imzalanmış müqaviləyə görə Polşanın bölünməsi rəsmiləşdirildi. Bəli, 1939 avqust ayında Molotov-Ribbentrop paktında razılaşdırılmışdı, amma burada təsdiqini tapacaq. Çexoslovakiyanın Sudet vilayəti bu 38-ci il Münhen konferansıdır. Almaniya SSR-nin Balkanlarda üstünlüyünü qəbul etdi, yox. SSR tərəfindən Finlandiya, Latviya üzərində Almaniyanın maraq dairəsi tanındı. Xeyr, belə bir maddə yoxdur burada, sentyabrda. Almaniya tərəfi uzaq şərqdə SSR-nin maraq dairəsini tanıdı. Yenə də deyirəm, burada məsələ Şərqi Avropa və Polşadan gedirdi. Polşanın bölünməsi sentyabrda rəsmiləşdiriləcək. Böyük Britaniyanın 20-ci əsrin 20-ci illərinin ikinci yarısı, yəni 1925-dən 1929-a qədər. AXC ilə müqavilənin imzalanması, bu dövrdə AXC yoxdur. AXC 1920-ci ildə süquta uğrayıb. Birinci Leybarist hökumətinin təşkil olunması 1924-dür, birinci yarısıdır. Hökumətə təsir göstərmək üçün təşkil edilən tətillərin qadağan olunması 1927-ci ildə mühafizəkarların dövründə bu ayda olacaq. Vaşinqton konferansı olacaq 1921-22 birinci yarısıdır. Münhen konferansı 30-cu illərdir, 20-ci illər deyil, 1938. SSR-nin 20-ci əsrin 20-ci illərinin sonu. Rapallo'da Almaniya ilə saziş 1922-dir. Heç burada SSR yaranmamışdı, Sovet Rusiyası. Briyançelov paktına qoşulub 1928-ci ildə Briyançelova qoşulması. Bunu götürərəm. 28-ə qoşulmur, 29-a qoşulur SSR ora. Millətlər Cəmiyyətinə üzv qəbul olunması 34-də üzvdür, 39-a çıxır. Ərzaq sapalağının ərzaq vergisi ilə əvəz olunması, ərzaq vergisinin əvəz olunma 1922-dir, sonu deyil, əvvəlidir. Hərbi kommunizm siyasətinə keçirilməsi, hərbi kommunizm siyasəti də 20-ci əsrin sonu deyil. Hərbi kommunizm siyasəti olacaq vətəndaş müharibəsinin gedişində. Vətəndaş müharibəsi də olub, 1918-də başlayıb. Sovet Rusiyasının 20-ci əsrin 20-ci illərinin əvvəlləri tarixi, Almaniya ilə Rapallo sazişinin imzalanması, bunu götürə bilərəm. Bunu götürəcəm. 1922 Briyançelov paktına qoşulub 1929 bu sonlarıdır. Millətlər Cəmiyyətinə üzv qəbul olunması 34-dür. Bunu da çıxacam. Kollektivləşmə siyasətinin başa çatması bu 40-cı illərdir. SSFSR-nin ləğvi 36-cı ildir. Doğru cavab 146-da olacaq A variantı. 146A əvvəlləri istəyirdi. Uyğunluq gözlənilmişdi. ABŞ-də mühacirət haqqında yeni qanun qəbul olunmuşdu. Wilson dövründə yox. Mühacirət qanunu Kuliçin dövründədir. ABŞ-də Şərqi Asiya ölkələrində mühacirət qadağan olunmuşdu. Hardingin dövründə yox. Mühacirət qanunu Kuliçdədir. Bu qanunu təxirə salan Lyndon Johnsondur. 1920-ci illərdə Avropadan ABŞ-yə
azad mühacir axınının qarşısını almışdı Roosevelt. Yoxdur belə bir şey Rooseveltdə. ABŞ-nin işi biznesdir şüarı ilə irəli sürülüb Kuliçin prezidentliyi dövründə. Bu doğrudur. ABŞ-də böyük dəyənək siyasəti həyata keçirilmişdi. Wilsonun dövründən başlayaraq böyük dəyənək var Theodore Rooseveltin dövründə, bir də Reagan dövründə. Ona görə yanlışdır. ABŞ prezidenti Kuliçin hakimiyyəti dövrünə aiddir. Kuliç hakimiyyətdə olub 1925-1929-da. ABŞ-nin işi biznesdir şüarının irəli sürüb belə A variantıdır. Konstitusiyanın qəbul olunması yoxdur. Konstitusiya 1787-ci ildə qəbul olunub. Sonradan dəyişikliklər, düzəlişlər olacaq. Vəssalam. Qəbul olunması 1787-də. Böyük böhranın başlaması 1929-da. Bu Hoover'in dövrüdür. Sosial təminat haqqında qanun olacaq Franklində. Qadınlara səs vermə hüququnun verilməsi. Bu da Woodrow Wilson dövrüdür. 49. 1941-ci il, 1944-cü il, 1945. İkinci cəbhə 44-də açılır. Bunu çıxıram, uyğun gəlmədi. Tehran konfransı 43-dür. Atlantika xartiyası 41, Potsdam 45, bu da uyğun gəlmədi. Atlantika xartiyası 41, İkinci Dünya müharibəsində ikinci cəbhə açılır 44, Potsdam 45, D variantı. İkinci Dünya müharibəsində ikinci cəbhə açılacaq 44, bu da uyğun gəlmədi. Doğru cavab D variantı. 20-ci əsrin 30-cu illərin ortasında ABŞ-də qəbul edilmiş birtərəflik haqqında qanunun əsas məzmunu nə idi? Təcavüzkara və təcavüzə məruz qalan ölkəyə fərq qoyulmurdu. A variantında. Deməli 1935-də qəbul olunub bu qanun. Təcavüzkar ilə təcavüzə məruz qalan ölkələrə fərq qoyulmaması elə budur cavab. Rooseveltin dövründə. Latın Amerikası ilə bağlı deyil, müharibə edən ölkələrə yalnız borc və kreditlər verməklə münaqişədə iştirakdan imtina. Yox, Almaniya və Yaponiyaya silah və hərbi materialların ixracı qadağan olunurdu. Birtərəflik haqqında qanunun məqsədi dediyimiz kimi təcavüzkarla təcavüzə məruz qalan ölkə arasında fərq qoyulmamasıdır. Millətlər Cəmiyyətində ABŞ-nin fəaliyyəti dayandırıldı. Yanlışdır. A variantı 150-də. 51. ABŞ-nin 20-ci əsrin 30-cu illərinin birinci yarısı, yəni 1930 və 1934. Bu birinci yarısı. Yeni xətt siyasətinin tətbiq olunması, elə yeni xətti götürəcəm. Yeni xətt siyasəti tətbiq olunub 1933-cü ildə. Lend-Liz 1941-dir. Sakit Okean adalarında mülklərini qorumaq üçün Qərbi Hava dövlətlərlə müqavilənin bağlaması. Sakit Okean mülkləri bu Washington konfransı. Birtərəflik haqqında qanun 1935 olduğuna görə bu düşəcək ikinci yarısına. BMT-də iştirakdan imtina etmir, yanlışdır. Doğru cavab 151-də A variantı. 52 uyğunluq pozulmuşdu. Almaniya imperiyası yarandı. Soyuq müharibə nəticəsində yanlışdı. İmperiya deyil. ADR-AFR birləşir 1990-cı ilin 3 oktyabrında müasir Almaniya Federativ Respublikası yaranır. Almaniya imperiyası yaranıb. Rusiyanın Fransa üzərində qələbəsi nəticəsində doğrudur. Şimali Alman İttifaqı yaranıb. Rusiyanın Avstriya üzərində qələbəsi nəticəsində 1866 doğrudur. Almaniya İttifaqı yaranıb. Viyana Konqresinin qərarına əsasən 1815 doğrudur. Almaniya Respublikası yaranıb 1918 9 noyabrda baş vermiş inqilabın nəticəsində. Daha doğrusu 3 noyabrda baş vermişdi. İnqilab 9 noyabrda Respublika elan olunacaq. 153. Truman doktrinasına əsasən yardım göstərilməsi nəzərdə tutulan dövlətlər. Türkiyədir biri. Biri də Yunanistan. 1-2-Y. Versal-Washington sistemi. Paris konfransı, Washington konfransı. Elzas-Turingiyanın Fransaya qaytarılması belə bir maddə var. Sovet Rusiyası ilə iqtisadi müqavilənin imzalaması Sovet Rusiyası dəvət olunmamışdı. İqtisadi müqavilə Sovet Rusiyası ilə Genuyadadır. Rapollo'da daha doğrusu Genuyan gedişində. Keçmiş Alman müstəmləkələri və Osmanlı mülklərinin bölünməsi Parisin gedişində mandat sistemi əsasında olacaq. Bəli. Washington konfransı Sakit Okean adalarında 4 dövlətin mülklərinin birgə qorunması barədə müqavilə var. 4 dövlət Yaponiya, İngiltərə, Fransa, ABŞ-dir. Çinin müzakirə edilən müqaviləni imzalanmaqdan imtina etməsi Washington yox, Çin Versal imzalamır. Almaniyanın işğalçılıq siyasətinə qarşı deyildi bu konfrans. Doğru cavab 1 olacaq. AC 2A. D variantı 154. Göstərilənlər aiddir səbəbidir. Yaponiya hava adalarında Pearl Harbor bazasına zərbə indirdi 1941-ci ildə. Hərbi əməliyyatlar Sakit Okeana yayıldı. Sakit Okean cəbhəsi açıldı. İngiltərənin təcridçilik siyasəti iflasının təcridçilik siyasəti yox idi. SSR-nin Yaponiya müharibə elan etməsi. SSR Yaponiya müharibə elan edir 1945-ci ildə. Burada yox. ABŞ-nin 2-ci Dünya müharibəsinə qoşulması, bəli, qoşulacaq. Sovet-Alman cəbhəsinin əsaslı dönüşün başlaması Stalingraddır. Türkiyənin 2-ci Dünya müharibəsinə qoşulması da 1945-in fevralındadır. Bu hadisə baş verib 1941-in dekabrında.
Göstərilən səbəbidir. 39-cu ildə Sovet ordusu Polşanın şərqini işğal etdi. SSR Finlandiya ilə müharibəyə başladı. Almaniyanın müharibə elan etmədən ABŞ-nin hücumunun, yox, ABŞ hücumundan getmir. SSR-nin birtərəfli siyasətini pozaraq 2-ci Dünya müharibəsinə qoşulmasının, xeyr, birtərəfli deyildi SSR. SSR-nin Millətlər Cəmiyyətindən çıxmasının, bəli, bu hadisənin nəticəsində, SSR Finlandiya hücumu nəticəsində Millətlər Cəmiyyətinin 39-a çıxır. Molotov-Ribbentrop müqaviləsinin pozulmasının, yox, Finlandiya hücum pozmur Molotov-Ribbentropu. 2-ci Dünya müharibəsinin başlamasının, 2-ci Dünya müharibəsi, bir dəqiqə, 39-cu Sovet ordusu Polşanın şərqini işğal etdi və 2-ci Dünya müharibəsi Almaniyanın Polşa hücumu ilə başlayır. Doğru cavab olacaq C variantı. Göstərilənlər nəticəsidir. Çinin müstəqilliyi və ərazi bütövlüyü tanınıb. Çində sənaye və ticarət sahələrində bərabər imkanlar prinsipi tətbiq olunub. Bu da Vaşinqton gedişindədir. Vaşinqton konferansında. A variantı. Yaponiyanın Sakit Okeanında fəaliyyəti məhdudlaşdırılıb. Yaponiyanın ABŞ-yə qarşı qısasçılıq fəaliyyəti. Bu da olacaq Vaşinqton qərarına əsasən. Paris yox, Rusiya, Yapon yox. Vaşinqton C variantı. Böyük Britaniya Almanların həm hava, həm də dəniz hücumlarına məruz qaldı. Böyük Britaniya ilk radarların köməyi ilə hava hücumlarının qarşısını alıb. Hitler Böyük Britaniya sualtı gəmilərinin hücumları ilə məğlub etmək istədi, çünki onun gücü ABŞ-dən gələn yardımlardan asılı idi. Beləliklə, Almaniyanın ildırım sürətli müharibə planı puça çıxdı, bu Moskva döyüşüdür. SSR müharibəyə qoşuldu. SSR müharibəyə qoşuldu. Yox, bu Böyük Britaniya hücumu nəticəsini soruşur bizdən. Atlantik Okeanda döyüşlər başladı, bəli, bu C variantı olacaq. Atlantik Okeanda döyüşlər başlayır, elə Hitlerin Böyük Britaniya hücumu nəticəsində müharibənin gedişinə əsaslı dönüşün yaranması, bu olacaq Millətlər Bəyannaməsinin imzalanması, Birləşmiş Millətlər Bəyannaməsinin imzalanması 1942-ci ilin yanvarında, onda çıxıram. Böyük Britaniyanın təcridçi siyasətinin iflasa uğraması, yox, yanlışdır. Böyük Britaniya burada Hitler üzərində qələbə qazanır və Böyük Britaniyada məğlubiyyət Hitlerin ilk strateji məğlubiyyətidir. 160, 20-ci əsrlər, 20-ci illər Böyük Britaniya, bir də ABŞ. Hökumətə təsir göstərmək niyyətlə təşkil olunan tətil və nümayişlərin qadağan olunması, buna dedik 27-ci ildə bir gedəcək 20-ci illərə. Ölkə tarixində ilk dəfə təqaüd sosial müavinət sistemi yaradılacaq. Bu, Rooseveltin dövründə də ABŞ-də. Şərqi Asiyada mühacir axınının qadağan olunması Kuliçin dövründədir. Kuliç 25-29-cu illərdə hakimiyyətdə. Sakit Okean bölgəsinin bircə qorunması haqqında müqavilə, bu Vaşinqton konferansıdır. Vaşinqton konferansı 21-22-ci illərdə olduğuna görə ortaq cəhətdir. Həm orada ABŞ var, həm Böyük Britaniya. Almaniyanın əsas sənaye mərkəzi olan Ruhr bölgəsini işğal etmir bunlar. Ruhr bölgəsi işğal edəcək Fransa ilə Belçika. Ona görə bunda çıxacağım. 1 olacaq 1, 2, 3, 3-ə isə 4. A variantı. 20-ci əsrin 30-cu illərində Almaniya, SSR. Tək partiyalı totalitar rejim ikisində də var. Lakarna konferansı 20-ci illərdə çıxıram. Konstitusiyanın qəbul olunması SSR-də var. Almaniyada 1919 Weimar Konstitusiyası idi. Polşanın bir hissəsinin işğal olunması hər ikisində var. Çexoslovakiya 39-da Almaniya tərəfindən işğal olunur. 1-ə 5, 2, 3, 3 isə 1, 4, B variantı. 162. 1919-cu il Paris Sülh Konferansında mandat sisteminin yaradılmasının səbəbi nə idi? Osmanlı və Alman mülklərinin bölünməsi, Osmanlı İmperiyasının yaxın şərqdəki əraziləri bölüşdürülməsində ABŞ-nin iştirak etməsi, yox. Yaxın şərqdəki ərazilərin bölünməsi Fransa və İngiltərə arasında gedir. Woodrow Wilsonun müstəmləkə ərazilərinin müttəfiqlər tərəfindən birbaşa ilhaqına qarşı çıxması, bəli, elə Woodrow Wilson təklif etmişdi mandat sistemini. Yaponiya və İtaliyanın sülh müqaviləsinin şərtlərindən narazı qalması, yox. Burada söhbət mandatdır. Almaniyanın Afrika və yaxın şərqdəki ərazilərinin bölüşdürülməsi, Afrika, yaxın şərqdə mülklər Osmanlı idi, bu da bölünəcək İngiltərə və Fransa arasında. Avstriya, Macaristan və Rusiya İmperiyasının ərazilərinin bölüşdürülməsi yox. Burada Almaniya və Osmanlı mülkü bölünürdü. 163. Çox təhlükəli suallardır bunlar, diqqətlə baxmaq lazımdır. 19-cu il Versal müqaviləsindən fərqli olaraq Trianon müqaviləsi məğlub dövlət ərazilərinin bir hissəsini qonşu dövlətlərə verməlidir. Bu, Trianonun da Versalın da ortaq şərtidir. Ona görə A-nı çıxıram. Avstriya Macaristan ola bilməz, çünki artıq imperiyalar parçalanıb, bu müqavilə bağlanıb. Macaristanla bunda çıxın. Macaristanın hərbi qüvvələri məhdudlaşdırılır, doğrudur. Sevr müqaviləsi. Türkiyə Böyük Millətlər Məclisinin hökuməti ilə Antant arasında imzalanıb, yox. Sultan hökumətidir bunu imzalayan. Sovet Rusiyası ilə imzalanmışdı, yox. Antanta dövlətləri və
Türkiyə arasında. Osmanlı dövlətinin əraziləri İngiltərə, Fransa, Yunanistan və İtaliya arasında bölüşdürülürdü. Bəli, bölüşdürülməsi söhbəti Sevrdə gedir, amma Lazannada Sevr ləğv olacaq Lazanna konfransında. 1C olacaq, 2C olacaq. 163 D variantı. 164 Paris Sülh Konfransından fərqli olaraq Washington, ABŞ, İngiltərə, Fransa, Yaponiya iştirak etmişdi. Parisdə də iştirak etdiyinə görə A-na çıxıram. Dəniz silahları yalnız Washingtondadır. Təzminat problemini həll etmək məqsədlə çağırılmışdı. Təzminat həll etmək üçün çağırılmayıb. Washington yanlışdır. Genuya, Almaniyanın Fransa və Belçika sərhədlərinin toxunulmazlığı zəmanət verilən pakt. Bu Reyn təminat paktıdır. Reyn təminat paktıdır. Genuyada deyil. Lakarnan gedişidir. İqtisadi məsələləri həll etmək üçün çağırılıb. Bəli, Sovet Rusiyası da dəvət olunmuşdu. Bəli, Genuyaya Sovet Rusiyası dəvət olunub, amma Parisə yox. 1B, 2BC. 1B, 2BC 164 olacaq Y variantı. 165 Washington konfransından fərqli olaraq Genuya. İqtisadi məsələləri həll etmək məqsədlə keçirilmişdi. Bəli. Dəniz silahları Washingtondadır. Təzminat problemini həll etmək məqsədlə çağırılmışdı. Bu da doğrudur. Lakarna, Fransa, Belçika, Almaniya arasında sərhəd toxunulmazlığı təminat altına alınır. Bəli, Reyn təminat paktı ilə. Almaniya yenidən dövlətlər arası əməkdaşlığa başlayır. Bəli, olar Lakarnada. Almaniya Millətlər Cəmiyyətinə daxil olacaq. Lakarnadan sonra da 1926-dır bu. 1 olacaq AC, 2 AB. 165 Y variantı. 166 Böyük Britaniyanın cədvəldə verilən dövlətlərlə 20-30-cu illərə aid oxşar cəhətlərini müəyyən edirik. 20-30-cu illərə aid oxşar cəhətlər. Fransa, ABŞ. Fransa ilə Böyük Britaniya arasında oxşar cəhət Washington konfransında Sakit Okean bölgələrindəki mülklərin tanınması haqqında müqavilə var. Washington 1921-22-ci illərdə də orada Fransa, Böyük Britaniya, Yaponiya, ABŞ var. Sevr müqaviləsinə əsasən Osmanlı dövlətinin ərazilərinin bölüşdürülməsi. Sevr müqaviləsində belə bir maddə var, amma Sevr müqaviləsinin şərtləri ləğv olunacaq. Deməli, Lazannada bunu çıxacam. Parlamentli Respublika idarə üsulunun mövcud olması, Böyük Britaniya monarxiyadır. Avstriyanın ərazi bütövlüyünün təminat altına götürülməsi. Bu təminat altına götürülüb Avstriyanın ərazi bütövlüyü 1935-ci ildə Streza konfransında. Streza konfransı da 30-cu illərdir və burada Böyük Britaniyada iştirak edir, Fransada iştirak edir. D variantı da bizim cavabların içində olmalıdır, amma elə bir variantı yoxdur. ABŞ Versal müqaviləsinin ratifikasiya edilməməsi. Böyük Britaniya bunu edir, yanlışdır. ABŞ-yə aid, amma Böyük Britaniyaya aid deyil. Washington konfransında dəniz silahlarının məhdudlaşdırılmasına dair müqavilə ikisinin ortaq cəhətidir. Münhen konfransında müttəfiqləri olan Münhendə ABŞ yoxdur, ona görə bunu çıxıram. Yaxın Şərqdəki Osmanlı mülklərinin mandat sistemi arasında bölünməsi Britaniya və Fransa arasındadır bu. İkinci tərəf 100% ki B variantıdır. 2 cavab da var. Birinci tərəf olacaq AD. Əslində Sevr müqaviləsinin əsasən Osmanlı dövlətinin ərazinin bölüşdürülməsi belə bir maddə Sevr müqaviləsində var. Bəzən bunu doğru cavab kimi götürürlər, bəzən götürmürlər. Sevr müqaviləsi Lazanna sülh konfransına ləğv olduğuna görə bölüşdürülmədi əslində. Yəni ərazilər bölüşdürülmədi, Sevr ləğv oldu. Amma D də var burada, belə bir cavab da yoxdur. Bu sual səhvdir, bu sual düzgün hesab etmirəm 166-nı. Ona görə buradan keçdim 167-yə. Türkiyə Respublikasının cədvəldə verilən dövlətlərlə 20-30-cu illərə aid oxşar cəhətlərini müəyyən edirik. Almaniya 20-30-cu illər, Türkiyə 20-30-cu illər. Respublika elan olunması Almaniya 18-ə Respublika elan olunub. Türkiyə 23-də ortaq deyil. Sovet Rusiyası ilə müqavilələri var hər ikisində. Türkiyə Respublikasının da var 25-ci ildə. Sovet Rusiyası ilə Almaniyanın da var 22-ci ildə müqaviləsi. Millətlər Cəmiyyətini tərk etməsi 33-də çıxacaq Almaniya oradan. Türkiyə axıra qədər qalır Millətlər Cəmiyyəti tərkibində. Yanlışdır. Konstitusiyanın qəbul olunması Türkiyədə 24-də var, amma Almaniyada Weimar idi 19-cu ildə, bu dövrdə yoxdur. SSR İnqilab nəticəsində monarxiyanın ləğv olması bu 17-ci il fevral burjua inqilabıdır. Oxşar cəhət deyil. İkinci konstitusiyanın qəbul olunması SSR-dədir, amma Türkiyədə deyil. SSR-də 36-cı ildədir. Millətlər Cəmiyyətinin üzv olmaları SSR 34-də gəlir, Türkiyə 32-də ortaqdır.
İqtisadi sahədə 5 illik plan tətbiq olunması 30-cu illərdə hər ikisinin ortaq cəhəti olacaq. D variantı da götürəcəm mən. 1B, 2C, D. 167 B variantı. 168 uyğunluğu müəyyən edin. İkinci Dünya müharibəsi ərəfəsində Almaniya tərəfindən işğal olundu. Ərəfə deyirsə, İspaniya deyil, Türkiyə deyil. Əlbəttə bu Çexoslovakiyadır 1. 20-ci əsrin 30-cu illərin vətəndaş müharibəsi nəticəsində faşist diktaturası yaranıb 39-da İspaniyada 2. 36-da demokratik seçki yolu ilə hakimiyyətə respublika tərəfdarı olan xalq cəbhəsi gəldi. Bu da olacaq İspaniyada. Deməli İspaniya 2BC olacaq variantlarda BC. 1-ə dedik ki A-dır. 22-ci ildə Rapolda iqtisadi müqavilə SSR və SSR deyil, üzr istəyirəm. Sovet Rusiyası və Almaniya arasında bağlanıb. Bunlar burada yoxdur. D-ni olan cavabları çıxıram. D olan cavabları. 20-ci əsrin 20-ci illərin respublika elan olunmuşdu. Bu da Türkiyədir. 3-də Y. 1A olacaq. 2BC, 3Y. 169. Birinci Dünya müharibəsindən sonra yaranmış dövlətləri xəritədə müəyyən edirik. Türkiyəyə aid deyil, bu İspaniyaya aid deyil, Böyük Britaniyada aid deyil. Birinci Dünya müharibəsindən sonra yaranması Fransaya da aid deyil, bu Çexoslovakiyadır burada. Sadəcə Çexoslovakiyaya aiddir. Yalnız 4. Uyğunluğu müəyyən edirik. 1923-cü ildə Rul bölgəsini işğal etdilər. 1-lə 3, yox 1 deyildi, nə də 3 deyildi. Ruru işğal edən Fransa və Belçikadır. A-nı çıxdım. Lakarna konferansında qəbul olunan pakt bu dövlətlər arasında sərhədlərin toxunulmazlığını təminat altına alırdı. Reyn təminat paktı 3-5. 3 Almaniya, Fransa, Belçika. Düzdür 5. 3-5 düzdür. 20-ci əsrin 30-cu illərində Millətlər Cəmiyyətinə üzv oldular. 2-4. 30-cu illərdə Türkiyə 32-də, SSR 34-də götürəcəm. 30-cu illərdə faşistlərə yardım etmək üçün İspaniyaya müdaxilə edib. 1. İngiltərə eləməyib. İtaliya və Almaniyadır o. 2-3 yox. SSR respublikaçılara yardım göstərib. 35-də Streza konferansında Avstriyanın ərazi bütövlüyü təminat altına alınacaq. 1. İngiltərə, 3. Yox. Fransa, İngiltərə, İtaliya arasında. Y də yanlışdır. Olacaq BC. BC. Yeni xəttə əsasən işsizliyi yaradan qaldırmaq üçün ictimai iş yerləri açıldı. Sosial təminat haqqında qanuna əsasən 50 və yaşa görə pensiya, işsizlər üçün sığorta sistemi yaradıldı. Bu ABŞ tarixində 20-ci yüzilliyin ən mühüm qanun layihələrindən biri kimi qəbul olunur. Beləliklə ABŞ-də bəlkə də ola biləcək sosial inqilabın qarşısını alan islahatlar həyata keçirildi, lakin işsizlik problemi tam həll edilmədi. Verilənlər əsasında Rooseveltin siyasətinin əsas mahiyyəti nədir? İqtisadiyyat dövlət tərəfindən tənzimlənməsindən imtina etmir, əksinə dövlətin rolunu artırır. Bazar iqtisadiyyatının tətbiq olunması, bazar iqtisadiyyatı tətbiq olunmur, yanlışdır. Sosial tərəqqidən daha çox inhisarların maraqlarına üstünlük verirdi, inhisarlara üstünlük vermirdi. Sənaye müəssisələrinin milliləşdirilmir Rooseveltin dövründə. İqtisadiyyata fəal hökumət müdaxiləsini Roosevelt buna əsasən təmin edəcək. Bəli, əsas mahiyyət budur. Almaniyanın Polşaya hücumu ilə başlayan bu müharibənin əvvəlində Böyük Britaniya və Fransa ona müharibə elan etsələr də fəal hərbi əməliyyatlar aparmadılar. Bu isə nəticə etibarilə Almaniyanın daha da fəallaşmasına və özündən şimalda bir sıra zəif dövlətləri işğal etməsi ilə nəticələndi. Mətndə bəhs olunan istiqamətdə Almaniyanın öz təhlükəsini təmin etmək üçün müharibə apardığı dövlətlər Fransa yox, İngiltərə, Fransa yox, bu dövrdə Finlandiya yox, Danimarka və Norveçi işğal edib şimaldan təhlükəsizliyini təmin edir. SSR Çexoslovakiyada deyil. Çexoslovakiyanı 39-da işğal etmişdi. SSR-yə hücum olacaq 41-də. 33-cü ildə baş vermiş hadisələr. Antikomintern 36-dır, Polat Paktı 39-dur. Diplomatik münasibət SSR-ABŞ arasında 3. Almaniya Millətlər Cəmiyyətindən çıxır 33. 3-4. Diplomatik münasibət ABŞ-SSR arasında SSR-dən bu Stalinin dövründə olacaq, ABŞ-dən Rooseveltin dövründə. 35-də Antikomintern 36-dır, Streza 35-dir 2. Faşist Almaniyası Avstriyanı işğal edir 38. Saar vilayətini Hitler geri qaytarır 35, 2 və 4. 39. Almaniya tərəfindən Avstriyanın birləşməsi 38-dir. Molotov
39'dur. İspaniyada faşist diktaturası qurulur 39. Antikomintern 36. 35-36-da Versal müqaviləsinin şərtlərini pozan addımlar. Millətlər Cəmiyyətini tərk etməsi Almaniyanın. Yox, pozan amillər bu deyil. Silahsızlaşdırılmış Reyn zonasına qoşun yeridilməsi birbaşa Versalın iflasıdır. 2. Ümumi hərbi mükəlləfiyyətin bərpası. 3. Avstriyanın ilhaq olunması 38'dir artıq. Burada Millətlər Cəmiyyəti iflasa uğramışdı. 2 və 3 176-nın cavabı. 77. 18-ci il noyabr inqilabının nəticələri konstitusiyalı monarxiya quruluşu saxlanıldı. Konstitusiyalı monarxiya quruluşu. Yox, respublika elan olunacaq Almaniya. Monarxiya devriləcək, Weimar Respublikası süqut edəcək 33-də. 19-da yaranıb 33-də süqut edir, 18-də yox. Respublika elan olunacaq, bəli, faşistlər hakimiyyətə gələcək 30. Faşistlərin hakimiyyətə gəlməsi, faşist diktaturasının qurulması 34-dür. 177 olacaq bizim cavab 2 və 4. 19-cu ildə imzalanmış Versal sülhünün Almaniya üçün nəticələri. Ərazinin bir hissəsini Avstriyaya güzəştə gedir. Yox, getmir. Weimar konstitusiyasını qəbul edir 19-cu ildə. Versal sülhünün Almaniya üçün nəticələri. Weimar bunun nəticəsi deyil. Bütün müstəmləkələrindən məhrum olur 3. Respublika ondan əvvəl elan olunmuşdu 18-də. Təzminat ödəyəcək, bu da 5. 3 və 5. 44-cü ildə müttəfiq qoşunların Fransaya daxil olmasının nəticəsi ikinci cəbhə açılacaq. Fransa 4-cü Respublikanın fəaliyyəti başa çatacaq. Bu 58-dədir. 1958-də. Faşist Mussolini rejimi Almaniyaya müharibə elan etmədi. Ölkə ərazisini işğalçılardan azad edəcək, bəli edəcək 44-cü ildə. 1 və 4. Xəritədə ərazisi ştriklənmiş dövlətin 2-ci Dünya müharibəsi dövrünə aid olanlar. 2-ci Dünya müharibəsi dövrü. İrana qoşun yeridir 1941-in avqust ayında SSR ilə birgə. Deməli, İngiltərə İranın cənubuna, SSR şimalına sahib olur, şimalına və Cənub Azərbaycana. Şimali Qafqazın işğalı İngiltərə işğal etmir. Birləşmiş Millətlər bəyannaməsini imzalayanlardan biri ilə 42-ci ildə İngiltərədə 3. Pişəvərinin başçılıq etdiyi milli hökumətə qarşı Şah hökumətinə yardım göstərməsi. Pişəvərinin milli hökuməti 1945-in dekabrında yaranır. O dövrdə heç müharibə yoxdur. Müharibə bitəcək 1945-in sentyabr ayında, sentyabrın 2-sində 2-ci Dünya müharibəsi bitir. Münhen konferansında Almaniyanın işğallarını dəstəkləməsi. Münhen konferansda olub 1938-ci ildə. Bizə 2-ci Dünya müharibəsi lazım idi. Nə oldu cavabımız? 1 və 3. 181. Hadisə nəticə əlaqəsinin doğru göstərildiyi cavab. İtaliyanın Əlcəzairi işğal etməsi Ömər Muxtarın başçılığı ilə azadlıq mübarizəsinin başlaması. Bu Liviyada da azadlıq mübarizəsi bir yanlışdır. Davos planının hazırlanması, Fransa və Belçikanın Rur bölgəsini işğal etməsi. Rur 1923 Davos ondan sonradır. ABŞ-də böyük böhranın baş verməsi, ayrı-ayrı ölkələrin qapalı iqtisadi siyasət yeritməyə məcbur olması 3. Almaniyanın Millətlər Cəmiyyətinə daxil olması, Polat Paktının imzalanması 1.26-da 1.39 əlaqəsi yoxdur. Çexoslovakiyanın Almaniya tərəfindən işğalı, İngiltərə və Fransanın sakitləşmə siyasətinin uğursuzluğa düçar olması, bəli. 3-5. Uyğunluq gözlənilib. Finlandiya və Çexoslovakiyanın işğal olunması, SSR-nin Millətlər Cəmiyyətindən çıxması. Çexoslovakiyanı SSR işğal etməyib baxı. Nə də Finlandiyanı. Finlandiyaya hücum etmişdi. Təcavüzkarlıq siyasətinə görə də SSR Millətlər Cəmiyyətindən çıxır. Bir yanlış. Almaniyanın Versal müqaviləsinin hərbi qərarlarından imtinası, Fransa, İngiltərə və İtaliyanın Streza konferansını keçirməsi doğrudur məqsədi idi bu. 2. Almaniyanın müttəfiqlərə təslim olması, 2-ci Dünya müharibəsinin başa çatması. 2-ci Dünya müharibəsi Almaniyanın təslim olması ilə başa çatmır. Yaponiyanın 1945 sentyabrın 2-sində təslim olması ilə müharibə bitir. Mərcan adalarında döyüş Yaponiyanın Avstraliyanı işğal etməsi edə bilmir. Moskva ətrafında Almanların məğlub olması, Almaniyanın ildırım sürətli müharibə planının puça çıxması olar. Deməli, cavabımız olar deyəndə 100% elədi. 2 və 5 cavabımız olacaq. 183. Sovet Rusiyasında vətəndaş müharibəsinin gedişində tətbiq edilən siyasət bolşeviklərin qələbə qazanmasına kömək edir. Siyasətin tərkib hissəsi olaraq bir sıra iqtisadi tədbirlər həyata keçirilir. Sonralar bu siyasət əhali içərisində narazılıq doğuracaq. Hərbi kommunizmdir. Mətndə bəhs olunan dövrdə bolşeviklərin qələbəsini təmin edən amillər ərzaq vergisi yistədir, ərzaq sapalığı ola bilər. 2. Çanaq vergisi yistədir. Bütün istehsal sahələrində dövlətin əlində mərkəzləşməsi 4. Fərdi kəndin təsərrüfatlarının ləğvi kollektivləşmədədir. 2 və 4. 184. Verdun müqaviləsi Saint-Germain sazişi. 1919 budur.
Verden 843. Mövcud imperiyaların dağılması olar. Avstriya-Macaristan imperiyası dağılır. Saint-Germain. Mövcud imperiyaların dağılması. Bəli, dağılır da. Verdəndə də dağılır. Frank imperiyası. Bir ortaq cəhətdir. Yeni müstəqil dövlətlərin yaranması. Saint-Germain-də Avstriya-Macaristan imperiyasının dağılması nəticəsində yeni dövlətlər yaranacaq da. Yeni müstəqil dövlətlərin yaranması bu da olacaq ortaq cəhət kimi. Həm Verdəndə, həm də Saint-Germain-də. Yeni imperiyalar təşkil olunmur, yanlışdır. Erkən orta əsrlərdə imzalanması yox. Əlbəttə ki, bu Verdənə aiddir. Saint-Germain-ə yox. Feodal pərakəndinə səbəb olması yox. Doğru cavab olacaq 1 və 2. Feodal pərakəndəliyini gətirib çıxaran Verden müqaviləsidir. 1-2. Sovet Rusiyasında vətəndaş müharibəsinin gedişində tətbiq olunan siyasət bolşeviklərin qələbə qazanmasına kömək etdi. Yenə də hərbi kommunizm siyasətidir. Mətndə bəhs edilən dövrdə bolşeviklərin qələbəsini təmin edən amillər ərzaq vergisi istədi. Kənd təsərrüfatına məhsulların sərt vergi tətbiq olunması olacaq. Çanaq vergisi istədi. Bütün istehsal sahələrinin dövlətin əlində cəmləşməsi 4. Qolçamaqların bir sinif kimi məhv olması, ləğv olması, bu da kollektivləşmənin gedişidir 2 və 4. 20-ci əsrin 30-cu illərin ikinci yarısına aiddir. Yəni 1935-1939. İngiltərə Fransının sakitləşdirmə siyasətinin uğursuzluğu bu olacaq. Bəli, Çexoslovakiyanın işğalından sonra 1. Yaponiyanın Mançuriyanı işğal etməsi bu 1931-dir. Əvvəlləridir. Almanya-İtaliya arasında ittifaq 36-dır. Bunu da götürəcəm 3. İspaniyada vətəndaş müharibəsinin baş verməsi vətəndaş müharibəsi 36-39. Bunu da götürəcəm. Almanya Millətlər Cəmiyyətindən çıxır 33-də. Bu da birinci yarısıdır. Deməli 1, 3 və 4. 20-ci əsrin 30-cu illərin ikinci yarısı. Yenə də 35-39. Almanya birinci yarısında çıxır. Yaponiya Mançuriya işğalı birinci yarısında 31. Avstriyanın Almanya birləşməsi 38 ikinci yarısı. Streza 35 ikinci yarısı. 3 və 4. 20-ci əsrin 30-cu illərinə aiddir. ABŞ-də yeni xətt siyasəti 33-38-dir 1. Böyük böhran başlayır 29-da. Genuya 22. İspaniya vətəndaş müharibəsinin baş verməsi 36-39 1 və 4. Weimar Respublikasının dövrünə aiddir. 19-1933. Almanya Millətlər Cəmiyyətinə daxil olacaq burada 1926-da bəli 1. Avstriya-Almanya birləşməsi bu artıq 38-dir. Burada faşist diktaturası qurulub. Anti-Komintern paktı 36-dır. Bu da faşist diktaturasının dövründədir. Sovet Rusiyası iqtisadi müqavilənin imzalanması 1922 Rapolloda 1 və 4. 39-da Sudet vilayəti Almaniya birləşir 38-də. Ramsey MacDonald'ın başçılığı ilə ilk Leybalist hökuməti 24-dür bu. Polat paktı olacaq 3 Almanya-İtaliya arasında 39-da. Molotov-Ribbentrop'da olacaq 3 və 4. Türkiyənin 20-ci əsrin 30-cu illəri Montre 1 36. Lozanna 23, ilk konstitusiyanın qəbul olması Türkiyə tarixində 1876-dır. Türkiyə Respublikası desəydi 24-dür bu. Bitərəflik siyasəti yürüdüləcək, bəli elə. Bitərəflik siyasəti Atatürkdə də var, İsmətdə də var. İsmət İnönündə ortaq cəhət 1 və 4. Türkiyənin 20-ci əsrin 20-ci illər tarixi Montre 36-dır. Millətlər Cəmiyyətinin daxil olması 32, Gümrü 20-dir 3. Paytaxtın Ankaraya köçürülməsi, paytaxt Ankara 23-də köçür 3 və 4. 20-ci əsrin 20-ci illər Azərbaycan, SSR və Türkiyə tarixi. Sovet Rusiyasının hərbi müdaxiləsinə məruz qalması, 20-ci əsrin 20-ci illər Azərbaycan SSR deyirsə, bu yanlışdır, ortaq cəhət deyil. Konstitusiyanın qəbul olunması Azərbaycan SSR-də 20-ci illərdə 1921-in mayında var birinci konstitusiya. Türkiyədə də 24-cü ildə var, ortaq cəhət olacaq bu. İstiqlaliyyət bəyannaməsinin qəbul olunması, istiqlaliyyət bəyannaməsi yoxdur Azərbaycan SSR-də, Türkiyədə də yoxdur, bunu da çıxacam. Qars müqaviləsinin imzalanması, Azərbaycan SSR, Ermənistan SSR, Türkiyə, Gürcüstan SSR arasında olduğuna görə 4-ü götürəcək bu ortaq cəhətdir. İlk parlamentin fəaliyyətə başlaması bizdə AXC-dir. AXC parlamentidir. 1918-in 7 dekabrında, Türkiyədə isə olacaq bu 1876-cı ildə. 76-cı ilə qərar verilir, 77-dən fəaliyyətə başlayır. İlk deyirsə əgər. Buna görə 5-də çıxıram. Doğru cavab olacaq 193-də 2 və 4.
194 səbəb nəticənin uyğunluğu. Yaponiya və Almaniyanın yaxınlaşması Anti-Kominternin imzalanması olar 1936-cı ildə. General Frankonun başçılığı ilə faşistpərəst hərbi qüvvələrin qiyamı, İspaniyada respublikaçılarla faşistlər arasında vətəndaş müharibəsinin başlaması, bəli, 36-39. Almaniyanın Millətlər Cəmiyyətinə daxil olması, Versal sisteminin süqutu, yox, Versal sistemi Almaniya Reyn zonasına qoşun yerdən də süqut edəcək. Çexoslovakiyanın Almaniya tərəfindən işğalı, SSR ilə Almaniya arasında yaxınlaşma, bu Çexoslovakiyanın işğalı ilə bağlı deyil. 35-36-cı illərdə Efiopiyanın işğalı, dövlətlər arası münasibətlər əsaslı dəyişikliklərin baş verməsi, bəli, İtaliya bu dövrdə Mussolini yaxınlaşır Hitlerlə, İngiltərə və Fransadan üz döndərir. 1, 2 və 5 mən götürə bilərəm. Səbəb nəticənin uyğunluğu. Mustafa Kemalın rəhbərliyi ilə azadlıq mübarizəsinin qələbə qazanması, Sultan hökuməti ilə Antant dövlətləri arasında Sevr müqaviləsinin qüvvədən düşməsi. Bəli, qüvvədən düşür Sevr müqaviləsi. Antanta tərəfindən silahlandırılan erməni silahlı dəstələrinin Türk ordusu tərəfindən məğlub olunması, 1920-ci ilin dekabrında Gümrük müqaviləsinin imzalanması. Düzdür. 22-ci ildə Türkiyə Böyük Millətlər Məclisinin qərarı ilə Sultan hakimiyyətinin ləğv olması, Osmanlı dövlətinin varlığına son qoyulması. Elə bu da düzdür. Çanaqqala döyüşündə Yunan ordusunun məğlubiyyətə uğradılması, Çanaqqalada Yunan deyil. 1922-ci ilin avqustunda Mustafa Kemalın komandanlığı ilə Türk ordusunun böyük əks hücumu, Daşnaq erməni dövlətinin təslim olması və Anadoluya ərazi iddialarına əl çəkməsi. Bu 1920-dir. Doğru cavabımız olacaq 1, 2 və 3. 96 səbəb nəticə İngiltərə və Fransanın nasizmə qarşı sakitləşdirmə siyasəti, Almaniyanın Çexoslovakiyanı işğal etməsi, bəli, İngiltərə və Fransanın Efiopiyanı işğal pisləməsi, İtaliyanın Almaniyaya yaxınlaşması, bəli, az öncə bunu vurğuladım. Rapollo Fransanın sakitləşdirmə siyasətindən imtina etməsi, Fransa deyil burada, Rapollo Almaniya və Sovet Rusiyası arasındadır. Fransa ilə Almaniya arasında yaxınlaşmanın baş verməsi, Almaniya Millətlər Cəmiyyətindən çıxması. Yox, əlaqəsi yoxdur. Silahsızlaşdırılmış Reyn zonasına qoşun, Versal müqaviləsinin bir daha pozulması, bəli. Versalı pozur, hətta Versal bundan da iflasa uğrayır. 1, 2, 5. Əlaqələrinə aid uyğunluq, Sovet qoşunlarının Finlandiyaya hücumu, SSR-nin Millətlər Cəmiyyətindən çıxması 1, 39-cu ildə. Len-Liz qanunu ABŞ-nin təhlükəsizlik üçün vacib hesab edilən dövlətlərə yardımı düzdür 1941-ci ildə. Yaponiyanın Havay adasına ABŞ hərbi bazasının zərbəsi, ABŞ-nin 2-ci Dünya müharibəsinə qoşulması 1941-in dekabrında, bəli. Stalingrad ətrafında Alman qoşunlarının təslim olması, Almaniyanın ilk strateji məğlubiyyəti, bu Böyük Britaniyadadır. Sovet qoşunlarının Polşaya daxil olması, SSR ilə Almaniya arasında müharibənin başlaması. Yox, 39-da baş verib Sovet qoşunlarının Polşaya daxil olması. Bir dəqiqə, Sovet qoşunlarının Polşaya daxil olması deyir. Yox, bu müharibəyə gətirib çıxarmır. Bunların arasında müharibə olub 41-ci ildə. 41-in iyununda. Ona görə doğru cavabı olacaq 1, 2 və 3. Hadisə nəticə əlaqələrinə aid uyğunluğu müəyyən edirik. Moskva ətrafında Alman qoşunlarının məğlub olması, ildırım sürətli müharibənin puça çıxması 1941-ci ildə. Stalingrad döyüşü, Sovet-Alman cəbhəsində əsaslı dönüşün başa çatması yox, başlaması. Almaniyanın Polşaya hücumu 2-ci Dünya müharibəsi başlayır. Müttəfiq qoşunların Siciliyaya çıxarılması, İtaliyada faşist rejimi devrilir. Bəli, 1922-dən yaranan faşist rejimi 43-cü ildə devriləcək. 4 də uyğundur. Almaniyanın təslim olması 2-ci Dünya müharibəsinin bitməsi, yox, əsla. Almaniyanın təslim olması deyil də, Yaponiyanın təslim olması ilə 2-ci Dünya müharibəsi bitir. 1, 3, 4. Hadisə nəticənin uyğunluğu 40-cı ildə Fransa ilə barışıq sazişinin imzalanması, Almaniya şimaldan öz təhlükəsizliyini təmin etdi. Yox, bu Fransa ilə imzalanan müqavilə deyil. Bu, şimalın təhlükəsizliyinin təmin olunması Danimarka və Norveçin işğalı ilə olacaq. Bir yanlışdır. 19-cu il Versal müqaviləsinin imzalanması Almaniya bütün müstəmləkələrini itirir. Qış müharibəsinin baş verməsi 40-cı ildə SSR Baltik dəniz sahillərini işğal edir. 3. Stalingrad yaxınlığında Alman qoşunlarının hücumunun dayanması, 2-ci Dünya müharibəsi illərində ildırım sürətli müharibənin puça çıxması. Bu 41-ci ildə Stalingrad döyüşü deyil, Moskva döyüşüdür. Nə oldu burada cavabımız? 2 və 3. Uyğunluq, Münhen konferansının Sudet vilayətinin Almaniyaya ilhaqı, Şərqi Avropa, Almaniya və SSR arasında bölünür. Bu Molotov-Ribbentrop paktıdır. 40-cı ildə Danimarka və Norveçin işğalı şimaldan təhlükəsizliyi təmin edir. Alman qoşununun Siciliyaya daxil olması Mussolini devrilir, bəli.
Sovet qoşunlarının işğalçılıq müharibəsi SSR Millətlər Cəmiyyətindən çıxır. İşğalçılıq müharibəsi SSR Millətlər Cəmiyyətindən çıxır. Bu da düzdür də, nəsə səhv baxdım yəqin ki. Alman qoşununun Siciliyaya daxil olması yox. Almanya daxil olmur axı. Bura daxil olan Böyük Britaniya və ABŞ idi 43-cü ildə. Səhv oxumuşam bunu. 3 deyil, 3 yanlışdır. Burada doğru cavabımız 4'tür. 3 yanlışdır. 2 və 4. Münhen konferansında Hitler Çexoslovakiyanın Almanlar yaşayan bölgəsi olan Sudetin ona verilməsinə nail oldu. İngiltərə və Fransa Sudetin Almaniyaya ilhaq edilməsinə qarşı çıxmadı. Onlar müttəfiqləri olan Çexoslovakiyanı müdafiə etmədi. 39-cu ildə Almaniya bütün Çexoslovakiyanı işğal etdi. Bununla da 2-ci Dünya müharibəsində Fransa və İngiltərənin bitərəfliyin əsası qoyuldu. Belə bir şey yoxdur. Hitler ilk dəfə Almanlar yaşamadığı bölgəni də işğal etmiş oldu. 2. İngiltərə və Fransanın sakitləşdirmə siyasəti uğursuzluqla nəticələnəcək. 3. Avropada güc tarazlığı Fransanın xeyrinə dəyişmir, Almaniyanın xeyrinə dəyişir. Vestfaliya sülhündən sonra yaranmış status quoya son qoyulacaq. Bu da nə vaxtı bilirsiniz? 1806-cı ildə Napoleonun müqəddəs Roma imperiyasının varlığına son qoyub, Prusiya üzərində qələbəsindən sonra. 2 və 3 olacaq burada bizim cavabımız. 5 də yanlışdır. 202, 35-36-cı illərdə İtaliyanın Efiopiyanı işğal etməsi dövlətlər arası münasibətlərdə əsaslı dəyişikliklərə səbəb olacaq. İngiltərə və Fransa bu işğalı pisləyəcək, İtaliya onları uzaqlaşacaq. Uzaq şərqdə SSR-lər arasında olan gərginlik Yaponiyanı Almaniya ilə yaxınlaşdırdı. Bununla da nə baş verəcək? 36-cı il Almaniya İtaliya arasında ittifaq bağlanacaq. Olar, bağlanır. Bunun nəticəsində Almaniyanın təcrid edilmə siyasətinə son qoyuldu. Yox, təcrid edilmirdi. Təcrid edilmə siyasətinə son qoyulmuşdu. Bu Lakarnadan sonra İngiltərə və Fransa sakitləşdirmə siyasəti yeritməyə başlayır. Yox. Antikomiterin paktı imzalanır. 36-da Yaponiya imzalanacaq. Yaponiya Almaniya yaxınlaşacaq, bəli. İngiltərə və Fransanın beynəlxalq aləmdə nüfuzu sarsılacaq. Beynəlxalq nüfuzu sarsılmır, yox. 1 və 4. 202-nin cavabı. 203. Polat Paktı 39'dur. 1939. Sudet 38. Lendliz 1941. 2, 1 və 3. Böyük Britaniya ilə ABŞ arasında Atlantika Xartiyası 41. ABŞ daxil olur 41'in dekabrında. Bu avqustudur. Almanya SSR-ə hücum edir 1941'in iyun ayında. Bizim cavabımız olacaq əvvəl 3, sonra 1, ən son 2. 3, 1, 2. Tehran 43, Lendliz 41, Krım 45. 2, 1, 3. Kursk 43, Pearl Harbor 41, Midway 42. 2, 3, 1. Dünkeşdə mühasirəyə alınma 40-cı ildədir. Qərbi müharibənin başlaması 39'dur. Stalingrad döyüşünün baş verməsi Stalingrad əməliyyatı 1942-1943'dür. Olacaq burada cavabımız bizim nə? 2, 1, ən son 3. Weimar Konstitusiyasının qəbul olunması 19, faşist diktaturasının qurulması İspaniyada 39, Almaniyada faşist diktaturası 34'də qurulur. 1, 2, 3. 38 olacaq. 208 olacaq. 1, 2, 3 yazdım. 1, 3, 2. Stalingrad vuruşması 1942-43. Tehran 43. Atlantika 41. Olacaq 3, 1 və 2. 209, 3, 1, 2. Faşist diktatura İspaniyada 39'dadır. Antikomiterin 36'da. Türkiyə 32'də Millətlər Cəmiyyətinə üzv olacaq. 3, 2, 1. Kursk 43. Birləşmiş Millətlər Bəyannaməsi 42. İkinci cəbhə 44'də açılır. ABŞ qoşulur 41'də. Deməli 4, 2, 1, 3. 4, 2, 1, 3. Streza 35. İngiltərə hökuməti təzyiq göstərən tətillərin keçirilməsi qadağan olunur 27.
Antikomintern 36. 2, 1 ve 3. SSR Almanya arasında hücum etməmək haqqında müqavilə 39. Dünkerk 40. Münhen 38. Antikomintern 36. 4, 3, 1, 2. Millətlər Cəmiyyətindən çıxır Almanya 33. Weimar 19. Versal sülh müqaviləsi sistemi iflasa uğraması 36. 2, 1, 3. 15. Antikomintern 36. Dostluq sərhədlər 39. Münhen 38. 1, 3, 2. Kursk 43. İkinci cəbhə 44. Krım 40. 1945. 1, 2, 3. İkinci Dünya Müharibəsinin gedişində Fransanın faşistlərdən azad olunması 44-dədir. Polad 39-dadır. Əsaslı dönüşün başa çatması 43-dədir. Burada olacaq nə? 2, 3, 1. 217, 2, 3, 1. ABŞ-nin 2-ci Dünya Müharibəsinə qoşulması 41. Homesteadlər 1862. Lend-Liz 1941. 2. Lend-Liz sonra qoşulacaq. 3, 1. 2, 3, 1. 217, 218, 2, 3, 1. 19. Midway 42. Tehran 43. Atlantika 41. Üçlü Pakt 1940. 219'un cevabı 4, 3, 1, 2. İtalya'da faşist rejiminin devrilməsi 43. ABŞ gəlir 41. Krım olur 45. Cəbhə açılır 44. 20'də olacaq 2, 1, 4, 3. SSR Almanya arasında hücum etməyə paktı 39. Lend-Liz 41. Atlantika 41. Münhen 38. 4, 1, 2, 3. Sovet Rusiyasının Almanya ilə Rapollo müqaviləsi. Almanya ilə Rapollo müqaviləsi olacaq, deməli, 1922-ci ildə. Rapollo 1922. SSR-nin Briyançello paktına qoşulması 1929. Pasportlaşma sistemi 32. 1, 2 və 3 bizim 22'nin doğru cevabı. 1, 2, 3. Sonra 223 göstərilən dövlətlərin 20-ci əsrin 30-cu illəri tarixinə aid xüsusiyyət. Almanya, Türkiyə 20-ci əsrin 30-cu illəri. Rapollo müqaviləsi 22-cidir. 22-ci ildir daha doğrusu. Polşanın bölüşdürülməsində iştirak edən Almanyada 39'da. Millətlər Cəmiyyətindən çıxacaq Almanya 33'də. Hərbi kommunizm bunların heç birində yoxdur. Millətlər Cəmiyyətinə 32'də Türkiyə daxil olacaq. 1 BC, 2 Y. 20-ci illər Türkiyə, Almanya, Millətlər Cəmiyyətinin üzvü olacaq Almanya 26'da. Polşa bölüşdürülür 39'da. Respublika elan olunması Türkiyə olacaq Respublika 23'də. Ona görə C bura gedəcək. Hərbi kommunizm bunlarda yoxdur. Lazanada Antanta ilə sülh müqaviləsini bağlayan bu da Türkiyədir. 1 CY, 2 A. ABŞ, SSR 30-cu illər, yeni xətt siyasəti Roosevelt'də 33-38. Polşanın bölüşdürülməsində SSR-dir. Antikomintern paktında bunların heç biri yoxdur. Ərzaq sapalağı SSR-yə aid deyil. Çünki ərzaq sapalağı hərbi kommunizm dövründə tətbiq olunub. Millətlər Cəmiyyətinə qəbul olunması SSR qəbul olunacaq 34'də. Ona görə 1 A, 2 B, Y. 20-ci, 30-cu, 40-cı illər. Almanya Millətlər Cəmiyyəti daxil olması 26'dır. Bu olsun A. ABŞ-də mühafizəkar inqilab adlanan xəttin irəli sürülməsi. Bu Reyqandır. Çıxıram Reyqanın dövrünü buradan. 80-ci illər. SSR-də pasportlaşma sisteminin keçirilməsi 32'dir. Bunu yazım C-ni bura. Türkiyədə torpaq islahatı haqqında qanun 45'dir. Yazıram. ABŞ-də Amerikan işli biznesi şüarı. Bu da olacaq Kuliçin dövrü. Kuliçdə 25-29'da da hakimiyyətdə. 1 A, Y, 2 C, 3 D. 20-ci illər, 30-cu illər, 40-cı illər. Truman doktrinası olacaq 40-cı illərdə.
SSR-də yeni iqtisadi siyasətin tətbiq olunması 20-ci illərdir. Böyük Britaniya Münhen konferansında iştirakı 38-dir. Streza 35-dir. İngiltərənin Avropa Birliyinə daxil olması 1973'dür bu. Avropa Birliyinə daxil olma. Ona görə bunu çıxıram. Yerdə qaldı 1-də B, 2C-də 3A. SSR 20-ci illər, SSR 30-cu illər. Qalib gəlmiş sosializm 36-dadır. A. İkinci konstitusiya. İlk dəfə pasportlaşma sistemi tətbiq olması 32. Ərzaq sapalağı SSR-in dövründə deyil. Hərbi kommunizm olduğuna görə SSR hərbi kommunizm dövründə yaranmamışdı hələ. AXC-nin süquta uğradılması SSR-yə aid deyil. 1920-ci ildə SSR süqut edir. Daha doğrusu SSR yaranıb 1922-ci ildə süqut edir 91-də. Sanayiləşmə xətti siyasətin tətbiq olunması bu 20-ci illərdədir. SSR-yə aiddir. 1Y, 2AB. Britaniya 20-ci illər, İtaliya 30-cu illər, Efiopiya 35-36-dadır. Almanya ilə hərbi ittifaqın bağlanması Polad paktı olacaq. İspaniyada vətəndaş müharibəsi zamanı respublikasların dəstəklənməsi. Respublikasılar dəstəklənmir, İtaliya faşistlər dəstəkləyir. SSR-ə hücum etməmək haqqında müqavilə bunların heç birində yoxdur. İlk Leybarist hökuməti 1924-dür İngiltərədə. 1Y, 2AB. Montre, Lakarna, Washington. Türkiyə boğazlar məsələsini üstünlük qazanacaq Montredə. Burada imzalanmış paktla dövlətlərin sərhədləri toxunulmazlığı təminat altına alınacaq. Lakarla gedişində Reyn təminat paktıdır. Çində açıq qapı siyasət tətbiq olunacaq. Bu Washingtondur. C. Washingtondadır. 20-ci əsrin 60-cı illərinə aiddir bunların heç biri. Almanya bütün müstəmləkələrindən məhrum edildi. Bu da Versaldadır. 1 olacaq A, 2B, 3C. Sevr, Montre, Lozanna. Türkiyə boğazlar məsələsi bu Montredir. Osmanlı dövləti faktiki olaraq müstəqil dövlət kimi varlığına son qoyulurdu. Bu da Sevrdə var belə bir bənd. Türkiyənin müstəqilliyi və yeni sərhədləri son qoyulurdu deyə bir maddəsi var Sevrdə. Rəsmi olaraq son qoyuldu 1922-nin noyabrında. Türkiyənin müstəqilliyi və yeni sərhədlər tanındı Lozannada. 20-ci əsrin 40-cı illərində imzalanmışdı heç biri. Almanya Avstriya birləşdirməməyə öhdəsinə götürürdü. Bu da Versaldır, burada yoxdur. 1B, 2A, 3C. Uyğunluq. Tehran, Krım, Potsdam. SSR-nin qərb sərhədləri Krımda tanınıb. Almanyanın dövlət sərhədləri qəti müəyyən olunub Potsdamda. İkinci cəbhə Tehranda. Tribunal Potsdamda. Xartiyə bunların heç birinə aid deyil. 1C, 2A, 3B, D. Beynəlxalq Tribunal Potsdamdadır. Gələcək BMT-nin iş qaydaları Krımdadır. İkinci cəbhə Tehrandadır. Təzminatın həcmi Potsdamdadır. Millətlər Cəmiyyətinin yaranması nəzərdə tutulması bu Versalın gedişidir. 1C-dir, 2B-dir, 3A-dir. SSR, Türkiyə, ABŞ, Almanya ilə Brest-Litovsk sülhünün imzalanması Sovet Rusiyasıdır. SSR yaranmamışdı 18-ci ildə. Boston çay qonaqlığı 1773-də olub. Burada ABŞ yaranmamışdı. Elə 76-da yaranıb. Yeni xətt siyasəti ABŞ-dədir. 20-ci əsrin 30-cu illərin ikinci konstitusiyanın qəbul olunması 36-da SSR-də. Etatizmdə Türkiyədə 1D, 2Y, 3C. Lincoln, Theodore Roosevelt, Woodrow Wilson. Yeni xətt Roosevelt'dədir. Franklin Roosevelt'də. Qadınlara seçici hüququnu verən Wilson'dur. Monroe ilə Monroe'nun dövründədir. Homesteadlər haqqında qanun Lincoln'dadır. Böyük dəyənək Theodore'da, bir də Reagan'da var. 1D, 2Y, 3B. Türkiyə, SSR, Fransa. Washington konferansının dəniz silahlarının məhdudlaşdırılmasına dair müqavilə. Burada iştirak edən Fransadır. 4 dövlətdən biri Fransadır. 20-ci əsrin 30-cu illərində boğazlar məsələsində Türkiyə Respublikası, Montre 36. Brest-Litovsk müqaviləsinin imzalanması SSR yoxdur bu dövrdə. SSR-in ləğvi 36 olduğuna görə SSR-yə gedəcək. AXC-nin süquta uğradaraq ərazisini işğal etməsi o dövrdə də SSR yaranmamışdı. Türkiyə, SSR, Fransa, Trablis müharibəsi İtaliya və Türkiyə arasında olub. O dövrdə Türkiyə Respublikası yaranmamışdı. 20-ci əsrin 50-ci illərində yeni konstitusiya Fransada var 58-də. 20-ci əsrin 30-cu illərində dövlət kapitalizm siyasətinin həyata keçirilməsi Türkiyədə. Brest-Litovsk sülhü
Sovet Rusiyasıdır. 20-ci əsrin 90-cı illərində prezident vəzifəsinin təsis olunması SSR-də 1 olacaq C, 2Y, 3B.